Salam, hər vaxtınız xeyir. Sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün bugün ümumi bir sınavın suallarını izah edəcəyik. Əvvəlcə bunu qeyd edim ki, dərslərimiz həm əyani, həm də onlayn şəkildə keçirilir və qarşı tərəfin istəyinə əsasən həm fərdi, həm də qrup halında keçirilir. Dərslərimizdə iştirak etmək istəyənlər bu nömrənin WhatsApp ilə əlaqə saxlaya bilər. Başlayaq indi sualları izah edək. Birinci sualda deyilir ki, aşağıdakılardan hansı tək ədəddir? A bəndini yoxlayaq. 4 üstü 44'ü mən yazıram 2'nin kvadratının üstü 44. Bu 2 də 44'e vurulanda olur 2 üstü 88. 2'nin qüvvətlərini göstərin buradan. 2 üstü 1, 2 olur. 2'nin kvadratı 4 olur. 2'nin kubu 8 olur. 2'nin üstü 4, 16 olur. 2 üstü 5, 32 olur və s. Baxın, 2'nin bütün qüvvətləri cüt ədədlə bitir. 2, 4, 8, 6, 2. Deməli, 2'nin bütün qüvvətləri cüt ədəddən bitdiyi üçün bu 4 üstü 44 də oldu cüt ədəd. Burada da elə 2'nin bütün qüvvətləri cütlə bitəcək. Bu da cüt. Cütlə cütü toplayanda cüt verir. A bəndi cüt oldu. 31'in kubu. 1'in bütün qüvvətləri 1 ilə bitir. Baxın, 1 üstü 1, 1 olur. 1 üstü 2, 1 olur. 1 üstü 3, 1 olur. Yəni, bu tək ədəddir. 3'ün üstü 7. Bu da təklə bitəcək. Baxın, 3 üstü 1, 3 olur. 3'ün kvadratı 9 olur. 3'ün kubu 27 olur. 3 üstü 4, 81 olur və s. Baxın, 3, 9, 7, 1. Yəni, tək ədədlə bitir. Deməli, bu da təkdir. Təklə təki toplayanda cüt verir. Bu da cüt oldu. 55 faktorial. Bu 55 faktorialın tərkibində 2-5 vurğuları olduğu üçün bunun sonu 0-la bitəcək. 0 da məlumdur ki, cüt ədədlər sayılır. Yəni, 0-la bitənlər cüt ədəd sayılır. 55 faktorial 1-dən 55'e qədər ardıcıl natural ədədlərin hasilidir. Vur 5 və s. Vur 55. Baxın, bu 2 və 5 vurğu var. Bu 0 əmələ gətirir. Deməli, bu hasilin sonu 0-la bitəcək. Əvvəli bizə maraqlı deyil, bizə sonu lazımdır. Deməli, bu ədəd 0-la bitdiyi üçün bu cüt oldu. Burada da 70'in üstü 55, yəni 0'ın bütün qüvvətləri məlumdur ki, 0-la bitəcək. Bu da cüt olur. Cütlə cütü toplayanda cüt verir. Burada 33 tək ədəddir. 5'in qüvvətləri təklə bitir. 5 üstü 1, 5 olur. 5'in kvadratı 25 olur. 5'in kubu 125 olur və s. Baxın, 5'in qüvvətləri 5 ilə bitir. 5 də tək ədəddir. Deməli, bu təkdir. Bu da təkdir. Təklə təki toplayanda cüt verir. Bunu da atırıq. 44 faktorial bayaq qeyd elədim. Tərkibində 2-5 vurğu olduğu üçün bu cüt olur. 71, 1 üstü 7. Yəni, 1'in bütün qüvvətləri 1 ilə bitdiyi üçün bu da tək olur. Cütlə təki toplayanda tək verir. Bizim sualımızda da soruşurdu ki, hansı tək ədəddir? Cavab oldu yeməlidir. İkinci sual. Uzunluğu 68 cm olan məftil. Tutaq ki, bunun uzunluğu 68 metrdir. 2 hissəyə ayrılıb. Birin x qəbul edək, birin də y. Deməli, x plus y bərabərdir 68 yazırıq. Birinci hissənin 0.9 hissəsi, yəni 0.9 x-ə vururam. İkinci hissənin də 0.8 hissəsinə bərabərdir. Bu şəkildə tənlər sistemi. İkinci tənlin hər tərəfini 10-a vururam. 10-a vuranda bu olur 9x bərabərdir 8y. Bunu da k ilə əvəz edirəm. X bərabərdir 8k, y ilə bərabərdir 9k. Baxın, bu x-in qiyməti 8k, bu da y-in qiyməti 9k. Toplayanda neçə olur? Buradan yazaq. 17k bərabərdir 68-ə, k da bərabərdir 4-ə. K-nı 4 tapdım, onda 8-i vururam 4-ə, 32, 9-u vururam 4-ə, 36. Böyük hissəni soruşur, cavab 36. Kiçik hissəni də soruşsaydı 32 olardı. Cavab oldu 36. Bunu bu şəkildə də yazma olardı. Bu 68-də kiçik hissə x deyərdim, böyük hissə 68 çıx x. Burada diqqətli olun. Baxın, bu 0.9 böyük olduğu üçün kiçik hissəyə vuracağım. Yəni 0.9 vurulsun x. 0.8 kiçik olduğu üçün böyük hissəyə vuracağım ki, bərabərliyi alınsın. Yəni doğru bərabərlik olsun. 68 çıxılsın x. Vurulsun 0.8. Bu tənlin də hər tərəfini 10-a vurub, buradan x-i tapıb asanlıqla yoxlaya bilərsiniz. Yəni 2 üsulla yazdım.
Növbəti sual. 21 üstü n plus 4 ədədinin 121 natural böləni olduğuna görə n-i tapın. Əvvəlcə biz bunu sadə vurğular şəklində yazırıq. 21-i yazırıq 3-ün üstü n plus 4 vurulsun 7-nin üstü n plus 4. Bu şəkildə yazırıq. Natural bölənlərin sayı üstünü. Tutaq ki, bu hər hansı bir mürəkkəb ədəddir A. Bunun vurğuları A, B, C. Bu da vurğuların sayı olurdu. M, N, K. Qüvvətlərin üstünə, yəni vurğuların sayının üstünə 1 gəlirdi. M-in üzərinə 1 gəlirdi. Vururduq. N üzərinə 1 gəlirdi. Vururduq. K-nın üzərinə 1 gəlirdi. İndi burada vuruq 2 dənədir. Baxın, bu sadə vurğulardır. Bu da vurğuların sayıdır. 2 dənə olduğu üçün mən düsturu göstərdim. Yəni, bu natural bölənlərin sayını tapmaq üçün istifadə olunan düsturdur. Bunu buradan silirəm. Bu 2 dənə vuruqdur. Deməli, bu olmalıdır. N plus 1. Bu da N plus 1. Bu şəkildədir. Burada həmin o vuruqların sayı N plus 4-lərdir. Hərəsinin üzərində 1 gələndə N plus 5 olur. Vurulsun N plus 5 olur. Sayı da verib 121. 121-ə bərabər edirəm. Bu N plus 5-in kvadratı olur. 121. N plus 5 də 11-ə bərabər. Çünki 121 11-in kvadratıdır. N-i tapdım 6. N burada natural ədəddir. Ona görə mənfi 11-i daha götürməyə ehtiyac yoxdur. Deməli, N-i soruşurdu bizdən. Cavab oldu 6. Üçüncü sualıydı 4. Bunun məxrəci 54-ə gəlir. Çünki bu 54-dür. Onda bu 6-nı 9-a vurdum. Yerə sürəti də vuram. Burada da 6-ya vurdum. Yerə sürəti də vuram. Olur 54, 9. Bu da 54A. Bu da 54, 12. Məxrəclər eyni olduğu üçün biz sürəti müqayisə edirik. Deməli, A 9-dan böyükdür, 12-dən kiçikdir. Soruşur, A neçə natural qiyməti? 9 ilə 12-nin arasında 10, bir də 11. 2 dənə natural qiymət var. 5-ci sual. Aşağıdaşlardan hansı bir ədlidir? Bunu əvvəlcə yadda saxlayın. Bir ədlinin qüvvəti natural ədəd olmalıdır. Burada bu 3-də 2 natural ədəd deyil. Deməli, bu atıldı. Bir də dəyişənə bölmə əməli olmamalıdır. Baxın, C dəyişəndir də, burada hərfdir. Bu da atılır. Nəyə görə? Deməli, bu A, B üstü 4 vurulsun C üstü mənfi 1 olur. Biz demişik C üstü mənfi 1 nə olur? 1 böl C olur. Biz də demişik ki, bu bir ədlinin əgər olması üçün qüvvəti natural ədəd olmalıdır. Amma bu mənfidir də, görürsünüz. Ona görə bu məxrəc dəyişən şəklində, bax, bunu götürüb vuranda AB üstü 4 vurulsun, 1 böl C olur. Bu da AB üstü 4 bölünsün C bu şəkilə düşür. Ona görə deyilər ki, dəyişənə bölmə əməli yoxdur. Bu bir ədli deyil. Burada da natural deyil, mənfi 4-dür. Bu da bir ədli deyil. Bu çox ədlidir. Baxın, bu bir ədlidir, bu da bir ədlidir. Bir ədlilərin cəbri cəminə çox ədli deyil. İstər burada toplam olsun, istər çıxma olsun, fərqi yoxdur. Bu çox ədlidir. Baxın, natural ədəd 1-dir, 1-dir, 1-dir. 1 olanda yazılmır. Əmsal da mənfi 1-dir. Yəni, əmsal mənfi, müsbət fərqi yoxdur. Ola bilər. Bizə natural üstü qüvvət lazımdır. Baxın, naturaldır qüvvətləri. Deməli, cavab oldu yebənli. Perimetri 28 olan, hündürlüyü də 5 olan rombun sahası neçədir? Santimetr kvadrat. Rombun bütün tərəfləri bərabərdir. Perimetri 28 isə 28-i biz 4-ə bölməliyik. 4-ə böləndə neçə olur? 7. Deməli, tərəflər oldu 7. Hündürlük körbucaq təpəsindən çəkirik bura. Bunun da hündürlüyü 5-dir. Rombun sahəsi belə bir düstur var. AH düsturu. A burada tərəfdir. Yəni, buradan tərəfi A qəbul edəndə perimetr nə olur? 4 dənə A olur. O 4 A da 28 olanda, 28 4-ə böləndə A7 olur. Deməli, tərəf 7-dir, hündürlüyü də 5-dir, olur 35. 7-ci sual. Bu tip sualları tərəf-tərəfə toplayırıq. Deməli, A bərabərdir 3-də 2 plus 4-də 9 plus 5-də 2. B də bərabərdir 3-də 4 minus 4-də 1 plus 5-də 8. Tərəf-tərəfə toplayırıq. Olur A plus B. Nəyə görə? Toplayırıq, tama gəlməlidir. Yəni, tam ədədə. 3-də 2 ilə 3-də 4-ü toplayanda nə olur? 3-də 6 olur. 3-də 6. 4-də 9 ilə bunu toplayanda bu çıxma olur da, mənfili ona görə. Olur 4-də 8. Bunlar da toplayanda 5-də 10. A plus B bərabərdir. Bu 2 oldu, bu da 2 oldu, bu da 2 oldu.
Deməli 2 plus 2 plus 2. Buradan da yazırıq A plus B bərabərdir 6-ya. Deyir, A-nı B ilə ifadə edir. Yəni A-nı tapmalıyıq. A bərabərdir 6 çıx B. B-ni sağa keçəndə də mənfi olur. Bizə nəticə lazımdır. Yəni bərabərdən sağda olan. 6 çıxılsın B. Cavab Y-bəndir. Burada M böl N 1,4-ə bərabərdir. K böl P də 1,4-ə bərabərdir. Yazıram. M böl N bərabərdir 1,4-ə. Bunu çarpaz vuranda M-i əvəz edirəm 1,4 N-lə. Eyni ilə buradan da K böl P 1,4-dürsə, bunu da çarpaz vuranda K-nı da əvəz elədim 1,4 P ilə. İndi bunu da hesablayaq. 50 vurulsun. 4 vur M-dür. M-in qiyməti 1,4-dür. N. Yəni 4-ü 1,4 N-ə vurdum. Üstə 3 vur K-dır. K-nın da qiyməti 1,4 P idi. Məxrəcə dəymir, ixtisar gedəcək ona görə. Çıxılsın 20 bərabərdir. 50 vurulsun. Bu 1,4 burada baxın orta vurubdur. En yox, ancaq 1,4-ü götürürük. 1,4-ü mörtəzə xaricdə çıxardanda 4 vurulsun N plus 3P qalır. Məxrəcdə yerə dediyim kimi olduğu şəkildə 4N plus 3P. Baxın bunlar ixtisar gedir. Çıx 20. Bura çıx 20-dir. Deməli qaldı 50 vurulsun 1,4 çıx 20. 50 1,4-də vuranda neçə edir? 70. Yəni vergülü sağa çəkəndə buradan 0 silirəm. 5 vur 14 olur. 70-dən də 20 sıxıram olur 50. Cavab oldu 50. 9 sual. Sinifdəki şagirdlərin sayının 60%-i oğlandır. Bu oğlanlar olsun, bu da qızlar olsun. Sinifi 100% qəbul edin həmişə. Oğlanlar 60%-dirsə, bu da qızlar da 40%-dir. Çünki bu cəm 100% olmalıdır. Bir sinifdə 16 qız varsa, şagirdlərin sayını. Şagirdin sayını tutaq ki, bilmirsən, x sayda götürürsən və bütün sayı 100% qəbul edirsən. Qızların da sayını burada verib 16-dır, bu da 40%-dir. Mən 16-nı da 40%-ə bərabər eləyib tənasib. Bu da düz mütənasibi çarpaz vurulur. 40x bərabərdir 16, 2, 0. Buradan sıfırları attım. Burada da x bərabərdir. 16-nı 4-ə böldüm. 4 sıfırı da attım. 40. Deməli, şagirdlərin sayı 40-dır. Bu birinci usul. İkinci usul kimi də yaza bilərik. Baxın, burada sinifdə 16 qız var. 16 qız var. Qızların da faizi 40%-dir. Yəni, 40%-i 16 olan ədədi tapmaq. Faizə görə ədədi tapmaq üçün ədədi vururduq 100%-ə, yəni 100-ə vururduq, faizə də bölürdük. Eyni ilə sıfırları attım. Buradan da 16-nı 4-ə böldüm. 4 elədi, 4-ü də ona vuranda 40. Yəni 2 sualda yazdım. 9. 10-cu sual. Malın maya dəyəri 2A çıxılsın 20. 2A çıxılsın 20-dir. Mal 40% qazancla. Deməli, malın maya dəyəri 100% qəbul edirik. 40% qazanc deyəndə 100-ün üzərinə 40 gəlir. Olur 140%. Verilibdir. Burada da 2A plus 16. Baxın, bu da tənasibdir. Çünki bu kəmiyyət artanda bu da artır. Bu da çarpaz vurulur. Yazaq 140 vurulsun 2A çıxılsın 20 bərabərdir 100 vurulsun 2A plus 16. Sıfırları attım. 14-ü 2-yə böldüm. 7 vurulsun 2A minus 20. Buradan da 10-u 2-yə böləndə 5 qaldı. 2A plus 16. Bunu vuranda 14A. Bu da 140. Bu da 10A. Üstə gəl 80. 14A'dan bu 10A'nı çıxanda neçə olur? 4A. 140 ilə 80-i toplayanda 220. A da bərabərdir 55. A-nı soruşurdu bizdən. Düzbucaqlı üçbucağın hipotenuzunun ortasından. Burada şəkili biraz elə çəkməliyik ki, katetlər bərabər olmasın. Biri kiçik, biri böyük katet. Hipotenuzun ortası tutaq ki, deyək buradır. Katetlərə qədər məsafələr 1,5, 2. Bax, birini bura çəkirəm. Birini də bura çəkirəm. Kiçik hissəni bura yazıram 1,5. Böyük hissəni də bura yazıram 2. Məsafə deyəndə 90 kəsir. Bu da 90, bu da 90 olduğu üçün, baxın bu da 90. Bu düzbucaqlıda aydın şəkildə görsənir. Deməli, buradan bura 2-dirsə, burada 2-dir. Buradan bura 1,5-dirsə, burada 1,5-dir.
Məsafə belə 90. 1.5. İpitonuzun ortasından çəkilibsə bu xətt. Deməli bu katetin də ortası olacaq. Deməli bu orta xətt. Onda buradan bura 1.5 isə burada 1.5. Bu katet oldu 3. Eyni ilə buradan da baxın, İpitonuzun ortasından çəkilən xətt katetin də ortası olur. Yəni orta xəttdir. Kateti də yarıya bilir. Bura 2 isə burada 2. Deməli bu katet 3 oldu. Kiçik katet. Bu katette 4 oldu. Yəni bildiyin bu 3, 4. Pifagor üçlü idi də. Bu da 5 olacaq. Yəni katetləri, kvadratları cəmi verir 25. Bu da 5 olur. Nə soruşur? İstizam perimetri. Lazım gəlsə burada yarıya bölür 2,5, burada 2,5. Çünki ipitonuz 5 idi, bu da onun orta xətti idi. Yəni orta nöqtə orta xətt deməkdir. 4, 3, 7, 12. Cavab oldu 12. Ərəbəklərdən hansı yenilikdir? Bu doğrudur. Çünki A-nın yerinə bütün həqiqi ədədləri qoysam, yəni müsbətləri də qoysam, mənfiləri də qoysam, 0 da qoysam bu doğrudur. Yəni A-ya bir dəfə 1 verin, bir dəfə mənfi 1 verin, bir dəfə də 0 verin. Yoxlayın, görəcəksiniz doğrudur. Burada da yeni şeydir. Yəni tutaq ki, A-ya 5 verdim, B-yə 4 verdim. 5, 4 nədir? 5-dən 4 çıxanda 1 olur. Burada da 4-dən 5 çıxanda mənfi 1 olur. Modulda yenə müsbət 1-1-ə bərabərdir. Yəni bu da doğrudur. A-ya B-yə burada qiymət verib yoxlaya bilərsiniz. Bu da doğrudur. Çünki A məsəl üçün 5-dir. 5-in kvadratı 1 götürək. 1-in kvadratı 1, 1 üstə 5, 6. Modul 6-dan 6 çıxır. Burada da eyni şeydir. Elə 1-in kvadratı üstə 5 gələndə 6. Yəni A-ya burada müsbət ədədləri də versəm, mənfiləri də versəm, 0 da versəm, bu ödənir. Bu ödənmir, qoyub yoxlaya da bilərsiniz. Bu atılır, bu da ödənmir. 1, 2, 3. 1, 2, 3. 13-cü sual. Deməli, bu kökdə 72-dir, buradan yazaq. Kökdə 72 çıxılsın kökdə 32. Bu 72-ni nə yazırıq? 2 vur 36, 32-ni də 2 vur 16. 16 yazaq. 36-dan nə çıxır? Yəni bu kökün altında olur. Belə. 36-dan çıxır 6, bu kökün altında 2 qalır. 6 kökdə 2 elədi. Çıx, bu 16-dan da 4 çıxır, bu da 4 kökdə 2. 6 kökdə 2-dən 4 kökdə 2 çıxanda qalır 2 kökdə 2. Bu 2 də kökün altına 4 kimi girir. Yəni 4 vur 2, bu da elədi kök 8. Bax belə. Kök 8 də kök 4 ilə kök 9 arasındadır. Bundan 2 çıxır, bundan da 3. Deməli, bu 2 tam neçədir? 2 tam neçələrin də tam hissəsi 2-dir. Bizdən də tam hissəni soruşurdu. İlk bərabərdir düz xətdir. Nəzərəm. Buradan çəkək. Bu x oxudur. Bu da y oxudur. Y bərabərdir bir düz xətdir. Tutaq ki, y-i 1 buradan keçir. Bax, bu y bərabərdir düz xətdir. Nəzərəm. Bəzən burada yazırlar. Y bərabərdir 1. Eyni şeydir. Yəni, y-i 1-də kəsir. Bir nöqtəsi deməkdir. Bir nöqtə deyəndə, bura nöqtədir. Y-i 1-dir, x-i 0-dır. Ona deyirlər, y bərabərdir bir düz xəttinin qrafiki. K nöqtəsini verib 7 mənfi 1. Yəni, x-i 7-dir, y-i də mənfi 1. Bura koordinat başlanğıcıdır. Burada bir o hərfi qoyaq ki, qarışdırmayasınız. Baxın, bu nöqtə bura K nöqtəsidir. 4-cü rübdür. Çünki bura 1-ci rüb, bura 2-ci rüb, bura 3, bura 4. Buna simmetrik. Deməli, 4-cü rübdən keçməlidir 1-ci rübə. Bura. Baxın, buradan bura 1 vaiddir. Yəni, bu mənfi 1-dən 0-a qədər, bura 0-dır, x-i 0, y-i 0-dır. Bu y-i mənfi 1-dən, bu y-i 0-a qədər 1 vaiddir, məsafə müsbət sayılır. Yəni, mənfisi çaşdırmaz. Buradan da bura 1 vaiddir. Deməli, buranın uzunluğu 2 vaiddir. Yəni, 2 oldu. Eyni ilə buradan da bura 1-dir, buradan da bura 1-dir. Deməli, buranın uzunluğu 2 oldu. Bu K nöqtəsi L nöqtəsi ilə nəzərən çevrilirsə, yəni simmetrik çevrilirsə, onda buradan bura 4-dürsə, bura simmetrik ox sayılır. Onda buradan da bura 4 olacaq. Bu da həmin L nöqtəsidir. Yəni bunun x-i qaldı yerində. X-i 7 idisə, elə x-i 7 olur. Y-i keçir. Yəni buradan bura baxın. Baxın. Buradan bura 2 vaiddir. Buradan da bura 2 vaid keçməlidir. Onda bura y-i 1 idisə, 2 vaid üstünə gələndə bura y-i 3 olur. Y oxudur. Bunu biraz yuxarıda yazaq.
Bəzən burada L nöqtəsinin koordinatlarını da soruşur. Bunu da deyim. L nöqtəsinin x-i, baxın, x-i 7 qaldı, bura 7 idi. Y-i dəyişdi, 3 oldu. İndi buradan soruşur ki, KL parçasının uzunluğunu tapın. KL, bura qədər. Bura 1 idi. Buradan da bura 1 idi. Burada 2 idi. 1, bu da 1, 2, bu da 2, 4. Deməli 4 oldu. A və B natural ədədlər üçün modul ifadə verib, ən böyük qiymətinin aldığını bilərək modulun içindəki ifadəni sıfıra bərabər edirik. Bəzən bunu belə verir, 5A çıxılsın 7B, qabağında mənfi yoxdursa bu ən kiçik. Burada soruşacaqdır ki, ən kiçik qiyməti, yəni ən kiçik qiymət aldığı aralıq. Qabağına mənfi atdığı üçün bu olur ən böyük qiymət aralıq, yəni əksinə çevrilir. Həmişə də bu ifadəni sıfıra bərabər edirik. 5A bərabərdir 7B. Yəni bunu sıfıra bərabərlədim. 5A çıxılsın 7B bərabər 0. Bunu da sağa keçirdim. K ilə əvəz edirəm. A 7K'dır, B də 5K'dır. Bir ən böyük qiymət aldığını bilərək 96 bölünsün A plus B ifadəsinin ən böyük qiymətini tapın. 96 bölünsün A plus B ifadəsi kəsr ifadədir. Kəsr ifadə ən böyük qiymət alması üçün məxrəc ən kiçiyini almalıdır. Çünki 96-nı ən kiçik ədədə bölməliyəm ki, kəsir ən böyük qiymət alsın. Ən kiçik toplananlar K-ya 1 verdikdə alınır. Çünki burada AB görsən natural ədəddir. A ilə B-ni natural deyir. K-ya biz 1 veririk. Bu 7K deyildi. 7-ni 1-ə vururam 7. Bu da 5K idi. 5-i də vururam 1-ə 5. Ən böyüyünü biz tapa bilməliyik. Çünki K burada sonsuz sayda 1, 2, 3, 4. Yəni sonsuz sayda qiymət alır. Ona görə biz ən böyüyünü burada tapa bilərik. Ən kiçiyini tapa bilməliyik, istəyirəm. 96. Bu 7 oldu, bu da 5 oldu. Toplayanda 12. Bu da elədi 8. 16-cı sual. Düzbucaqlı diaqonalları 60 dərəcəli bucaq. Bu PDF-də düşüb. Yəni sizi çaşdırmaz. Bu düzbucaqlıdır. Bunun diaqonalları 60 dərəcəli bucaq altında kəsir. Bilirik ki, düzbucaqlı diaqonalları bərabərdir. 60 dərəcə deyəndə bu iti bucağı götürürəm 60 dərəcə. Fərqi yoxdur, bu da 60 dərəcədir. Kör bucaqda 120-dir. Bu 60 dərəcədir. Diaqonallar kəsir, kəsmə nöqtəsi yarıya bölünür. Baxın, buradan buraya, buradan bura, buradan bura, buradan bura bərabərdir. Düzbucaqlının kiçik tərəf buradır. Kiçik tərəfə bir x qoyuram. Baxın, bu bərabər yanlı üçbucaqdır. Tutaq, bura O nöqtəsidir. A, B, C, D. Bax, C, O, D bərabər yanlı üçbucaqdır. Çünki bu diaqonalın bu hissəsi ilə bu hissəsi bərabərdir. Yəni, bu diaqonala bir x qoyaq, bura x qoyaq, burada x, burada x. 60 dərəcəli bucaq, nəyə görə bu x-i qoydum? Bu 60 dərəcəli bucaqdır. Bu da bərabər yanlı üçbucaqdır. Bərabər yanlı bucağın təpə bucağı 60 dərəcədir. Onda oturacağı bitişik bucaqları da 60-60 olur. Bu olur, çevrilir bərabər tərəfli üçbucaq. Ona görə bu kiçik tərəf, yəni düzbucağın kiçik tərəfinə x qoymuşdum. Həm də bu C, O, D bərabər tərəfli üçbucağın oturacağıdır. Onda bu x-dir, bu da x-dir, bu da x-dir. Bu da diaqonalın yarısıdır. Bura x dedimsə, onda burada x-dir. Eyni ilə burada x-dir, burada x-dir. Yəni diaqonallar da məlumdur ki, 2x-dir, bərabərdir də bir-birinə. Bir kiçik tərəf ilə düzbucağın diaqonalı ilə kiçik tərəf. Diaqonal 2x oldu, kiçik tərəfdə x oldu. Bunların cəmini 30 verir. 3x bərabərdir 30-a, x-i tapdım 10. Deməli, buradan bu x 10-dur. Bunlar hamısı 10 olacaq bu x-lər. Deməli, buradan bura 10-dur, buradan da bura 10-dur. Bu da 10-dur. Düzbucağın sahəsini soruşur. Düzbucağın sahəsini tapmaq üçün tərəfləri bir-birinə vurmalıyıq. N-lə uzunu bir-birinə vururam. S bərabərdir. N-i bu idi, kiçik tərəf. 10 idi. Elə burada 10 olur, fərqi yoxdur. Eynidir bu N-lər. Uzunluq da, baxın, bu 90 dərəcədir. Düzbucaqlının bu bucağı 90-dır. Bu da 60-dır. Burada 30-dur. Yəni A, C, D düzbucaqlı üçbucaqdır. Bu diaqonalın bu hissəsini silim, sizi çaşdırmasın. Bax, belə. Bu 90-dır. Bu 60-dır, bu da 30. Hipotenuzda 20 sayılır da, 10 idi.
Yəni diaqonal burada hipotenuzdur. 20. AC hipotenuzdur, həm də düzbucaqlı diaqonalıdır. Burada 30 dərəcə. 30 dərəcəli bucağa qarşı katet 10-dursa, 60 dərəcə bucağa qarşı katet digər katetin kök 3 müslü idi. Bu 30-60 qaydasıdır. Bunda düzbucağın uzunu 10 kök 3, elə burada 10 kök 3-dür. Eni uzuna vuracam. Yəni eni 10 idi, uzunu da 10 kök 3 idi. Buranda neçə olur? 100 kök 3. Y bəndi. 17. İfadənin ən kiçik qiymətini tapın. Bu kvadratik ifadənin ən kiçik qiyməti 0-a bərabərdir. Burası 0-a bərabərdir. Yəni 0-ın kvadratı ilə 0 olacaq. Amma burada toplama olanda çaşmayın da, yəni burada diqqətli olun. Bu özü 0-a bərabərdir. Çünki niyə? Mən bunu 0-a bərabər eləyə bilərəm. X kvadrat çıxılsın 3 bərabər 0-a, x kvadrat bərabərdir 3-ə. Bu tənliyin kökləri nədir? Plus minus kök 3. Həqiqətən 3-ü də qoysam, kök 3-ü də qoysam kvadratı 3-dür. Mənfi kök 3-ü də qoysam kvadratı 3-dür. Çıxanda da 3-dən 3-ü 0 qalır. Amma bu toplamadır. Y kvadrat plus 2-ni 0-a bərabər eləsəm, y kvadrat bərabərdir mənfi. Bunun həqiqət ədlərdə həlli yoxdur. Boş çoxluğu. Ona görə burada biz bunun özünə tək 0 yanaşırıq. Amma burada buna bitov 0 yanaşdıq. Burada da 0-ın üstünə 2 gələndə bura 2 olur. 2-nin də kvadratı 4 olur. Deməli üstü 0 oldu. Bura 4 oldu. Bu da 6-dır. Toplayanda da olur 10. Bir dənə burada diqqətli olun. Burada PDF-də cavabların 3 dənəsi düşməyib. Cavab 10-dur. Kvadratın daxilinə çəkilmiş çevrə. Bu kvadrat olsun. Kvadratın daxilinə çevrə çəkiləndə çevrə kvadratın tərəflərinə toxunur. Bu çevrənin mərkəzidir. Buradan radius gedir. Toxunana perpendikulyardır. Çünki bu simmetrik oxdur. Buranı 90 kəsir və yarıya bölür. Bu R-dir. Burada mərkəz olsun, o qoydum. Bu da R-dir. Kvadratın davamı bu bucaqları ilə 90-dır da, məlumdur. Deməli bu A olsun, bu A olsun, bu A, bu da A. Deməli burada qayda belədir. Kvadratın daxilinə çevrə çəkilərsə, yəni bu çevrə nə oldu? Buradan bura diametrdir. Çevrənin diametri 2R-dir. 2R bərabərdir, bax bu tərəfə. Elə bura A-dırsa, burada A olmalıdır, burada A. İndi bura 2R-dirsə A-ya bərabərdir. Yazıram amma buradan da R-i tapanda nə olur? A bölü 2. İsbatını da yazdım. Bunu yadda saxlayın. Kvadratın daxilinə çevrə çəkilərsə, çevrənin radiusu tərəfin yarısıdır. Vəssalam. Bir çevrənin radiusu 6-dır. İndi bu çevrənin radiusu, baba bu hissə yoxdur. Bu bura, bura 6-dır. Bura mərkəzdir. Buradan bura 6-dırsa, burada 6. Deməli, tərəf nə olacaq? 12. Yəni, radius 6-dırsa, çarpaz vuranda buradan tərəf 12 olur. Deməli, bu tərəf 12 oldu. Bütün tərəflər onsuz da 12-dir də, bu kvadratdır, məlum. Məsələn, bütün tərəfləri bərabərdir. 12. Bir onun perimetrini tapın. Elə bu da 12-dir, bu da 12-dir, bu da 12-dir. 4-ü vururam 12-yə. Olur 48. Yebəndi. A və B qarşılıqlı sadə ədədlərdir. Əkob və əbobun hasili verib. Qarşılıqlı sadə ədədlərin əkobu elə onların hasili eləyir. A vur B. Əbobu da 1 eləyir. Bu hazır qaydadır. Vur 1 bərabərdir 19. Bu 1-i heç ehtiyac yoxdur. Deməli, AB bərabərdir 19. Gətirib AB-nin yerinə 19 qoysan, 1-i də çıxıram, qalır 18. Bu PDF-də cavablar düşməyib. Cavab 18 oldu. 19. Sən sualdı bu? 20. Bu müxtəsər vurma düsturudur. Vurğuları ayırırıq. Sürəti kub kimi ayırırıq. Yəni, belə burada yazıram. 64 çıx 24-ün kubudur da, bu A kub çıx B kubdur. Bu olur 64 çıxılsın 24. Bu da olurdu 64-ün kvadratı. Çıxmasında toplama olurdu ikisinin hasili. 64 vurur 24 və plus 24-ün kvadratı. Baxın, bu vuruqla bu vuruq ixtisar gedir. 64 çıxılsın 24 qaldı. Bu da 40 oldu. Çıx. Bu da kvadratlar fərqidir. 75 çıxılsın 25. Bu da 75 plus 25-dir. 75 ilə bu 25-i toplayanda neçə olur? 100 olur da. Bu 100 oldu, bu vuruq. Bu da 100 ilə getdi. Burada 75 çıxı 25. 50 qaldı. 40-dan da 50-ni çıxdım, neçə oldu? Mənfi 10. Modullarda kiçik olanda bu qaydadan istifadə olunur.
-5, bu da 5. Modulun içindəki ifadəni buraya yazırıq. 2x plus 3. Yəni 2x plus 3 -5-dən böyükdür, 5-dən kiçikdir. 2 qat bərabərsizlik. Bunu da həll edək. 3 sağa keçəndə 5-dən çıxılır 2. Bu da sola keçəndə -8 olur. Hər tərəfi də 2-yə bölək. Bölək 2-yə. -4, x, bu da 1. Burayı 2-yə bölürdük. Deməli, bunun cavabı -4-dən 1 oldu. -4-dən 1 A bəndi. Diagonalları 10 sm, 24 olan rombun tərəfini tapın. Düz tərəfini tapa bilərəm, şəkillə də çəkib tapa bilərəm. Bu rombu mən belə çəkirəm. Bax, belə. Bilirik ki, rombun diagonalları 90 dərəcə bucaq altında kəsişir və yarıya bölünür. Tabi bu kiçik diagonaldır, bu da böyük diagonal. Bunlar olsa hamısı 90 kəsişir də bunlar. Bu da 90'dır, bu da 90. Yəni birinə 90 qoyanda bilirsən ki, hamısı 90 kəsişir. Diagonal, baba bura kəsişmə nöqtəsi, mərkəzli, simmetriya mərkəz, diagonal yarıya bölünür kəsişmə nöqtəsində. Burada diagonal 10-dursa, bu balaca kiçik diagonal 5-5'ə ayrılır. Böyük diagonalla. Ya da bunu böyük diagonal götürək, biraz uzun çəkmişəm ona görə. 12, 12, 5, 5. Burada 4 dənə düzbucaqlı üçbucaq var. Onsuz da katetlər eyni olduqca hipotenuz da eyni olacaq. Çünki rombun bütün tərəfləri bərabərdir. Yəni kongruent 4 dənə düzbucaqlı üçbucaqdır. Pifaqor üçlüydür. 12'nin kvadratı isə 5'in kvadratına gələndə 169 olur, 13. Elə hamısı bu tərəflər 4'ü də 13'dür. Rombun tərəfini soruşurdu, cavab oldu 13. Dəyişənin hansı qiymətlərində? Dəyişən yəni x nəzərdə tutulur. İfadənin mənası var. İfadənin mənası olması üçün əvvəlcə mən qaydanı deyim. Cüt dərəcədir. Baxın, bu ikinci dərəcədir, bu yazmırlar da, qara kök deyirlər. Cüt dərəcəli ifadələrdə mənası olması üçün kökün altındakı ifadəni böyük bərabər 0 götürürəm. İndi bu kökün altındakı ifadə budur. 3 çıxılsın kök altında x-i böyük bərabər 0 götürürəm. Mənfi kök x böyük bərabərdir -3. Buradan da kök x mənfi əmsala bölürəm. İşarə dəyişir, yadınızda saxlayın. -3 ilə -1-dir də sayılır. -1 sayılır. Oldu 3. Burada da diqqətli olun. Bu bərabərsin hər tərəfin kvadrata yüksəltməliyəm. Və buradan yüksəldim. Hər tərəfin kvadrata yüksəldirəm. Bu olur. Kökün altından x çıxır. 3. Və bir də yadda saxlayın. Yenə cüt dərəcəlidir. Bu ifadənin təyin oblastı olması üçün kök altı ifadəyə böyük bərabər 0 deyim. Burada qeyd elədim. Həmin o təyin oblastı var, o böyük bərabər 0. Burada qeyd elədim. Onu bərabərsin həlli ilə kəsişdiririk. Bərabərsin həlli təyin oblastını ödəyən həllər çoxluğuna daxil olmalıdır. Bəziləri burada bu x böyük bərabər 0 şərtini götürmür. Elə cavabı bu götürür, yazır mənfi sonsuzluqdan 3-ə 4'ün səhv oldu. Amma burada diqqətli olun. Bu bundan kəsişməlidir. Kəsişəndə də yəni bu o deməkdir ki, x 0-dan böyük bərabərdir, 3-dən kiçik bərabərdir. Cavab B. Bəzən də belə yazırlar. 0, 3. Elə eyni şeydir. Yəni burada 0 da daxildir, 3 də daxildir. 24. Bunların hamısını 100'ə getməliyik. Bu 7'nin kvadratı deyil. Yazıram. Bu 7'nin üstü 200'ü yazıram. 7'nin kvadratı vur 100. Çünki 2'ni 100'ə vuranda 200 edir. Bu 7'nin kvadratı 49 oldu 100. Deməli 100'ə gətirdim. B-yə dəymirəm, elə 100 verib standartdır. C-ni düzəldirəm. C də bərabərdir. 4'ün kubu yazıram. 4'ün kubu vur 100. Çünki 3'ü 100'ə vuranda 300 verir. Bu da 64'ün üstü 100. Baxın, hər üçü 100'ə gəldi. Onsuz da bunu 100 vermişdi. Bu 2 dənə 100'ə gətirdim. Müqayisə eləyək. Bu 49 üstü 100'dür. Bu 45 üstü 100'dür. Bu da 64 üstü 100'dür. Ən böyük 64 üstü 100'dür. Deməli, ən böyük C-dir. Sonra 49 üstü 100'dür. Yəni A-dır. Məlumdur ki, bu da B olacaq. C böyükdür A, o da böyükdür B. 25. Saatın əqrəbi 25 dəqiqəyə neçə dərəcə dönər? Hazır qayda var. 1 dəqiqəmiz, yəni 1 dəqiqə nədir? Bu ştrik dəqiqə deməkdir. Yəni 1 dəqiqə, yəni elə belə yazılır da. 1 dəqiqəmiz 6 dərəcədir. Bu da hardan olur? Bu tutaq 12'dir. Bu da 6'dır. Bu da 3'dür. Bu da 9'dur. Saat əqrəbi, baxın.
1 dəqiqə ərzində 60 saniyə fırlanır. Və ya 1 saat ərzində 60 dəqiqə fırlanır. İndi burada dəqiqədən danışırsa 1 saatdan danışacaq biz. Onsuz da 1 saniyəmiz də 6 dərəcədir, yadda saxlayın. Bunu bəzən 2 dənə iştirak qoyurlar 6 dərəcə. Yəni 1 dəqiqəmiz də 6 dərəcədir, 1 saniyəmiz də. İndi burada 25 verib, 25 dəqiqə də versə 6-ya vuracaq, 25 saniyə də versə 6-ya vuracaq. Burada çaşmayın. Bu hardan yaranır onu deyəcəkdim. Çevrə 360 dərəcəli qövsdür. 360 dərəcəli qövsdür. 1 saatımızda 60 dəqiqədir. Bölürəm 60-a. Yəni 60 dəqiqəyə bölürəm. 60 dəqiqəyə bölürəm. Bu dəqiqə işarəsidir. Və buradan da bərabər qoyuram 6 dərəcə. Görürsünüz? 1 dəqiqəmiz 6 dərəcədir. İzahını da yazdım. Burada da 25 dəqiqə verib. Vururam 6-ya olur 150 dərəcə. Cavab oldu A bəndi. 26-cı sual. Bir məhsullu tənlikdir. AX bərabərdir 5 şəklindədir. Tənliyin həlli yoxdur desə, yəni həlli yoxdur, kökü yoxdur. Eyni mənanı verir. X-in qabağında olan parametrdir. Nədirsə, yəni dəyişənli ifadədə parametr deyirlər. Onu sıfıra bərabər edirik. Qələm niyə belə yazır? 0. İndi biz bunu standart şəklə gətirəcəyik. AX, yəni X-lə olanları sola. Burada X soldadır, bunu da gətirməliyik sol tərəfə. X-siz olanları sağa keçiririk. Bu 2X-i sola keçirdəndə mənfi olur. Bu 7 də, mənfi 7 də sağa keçdi bu. Buradan A-2 X bərabərdir 7. Baxın, görürsünüz, X-in qarşısındakı parametr budur. Yəni düz türə gətirdim. Bunu da sıfıra bərabər edirəm. A da olur 2. Cavab B. Yəni qaydaları bilən bunu asanlıqla başa düşəcək testləri. Bərabər yanı düzbucaqlı üçbucaqdır. Mən bunu bu şəkildə yazıram. Təpəsi 90 olan bərabər yanı düzbucaqlı üçbucaqdır. Biz bilirik ki, katetlər bərabər olmalıdır. Bunda oturacağı biçik bucaqlar da 45-45 olmalıdır. Yəni 45 dərəcə. Üçbucağa hipotenuza çəkilən hündürlük 8-dir. Düzbucaq təpəsindən hipotenuza hündürlük çəkdim. Biz də demişik, bərabər yanlı üçbucaqda təpədən çəkilən hündürlük həm mediandır, həm tənbələn. Tənbələn olduğu üçün bu 45 dərəcə, bu da 45 dərəcədir. Hündürlük olsun bu 90-dır, olsa burada 90-dır. Median da olduğu üçün bu tərəf, yəni hipotenuz yarıya bölünəcək. Bura hipotenuzdur, bura katetlərdir. Yəni bunu mən belə də çəkə bilərdim. 45, 45. Buradan çəkəcəkdim həmin o. Prosta mən belə çəkdim. Kimsə belə çəkir, amma belə rahatdır. Hündürlük 8-dir. Bura hündürlük 8-dir. Baxın, bu özü də bərabər yanlı düzbucaqlı üçbucaqdır. Baxın. Yəni A deyək, C deyək, B deyək, burada D deyək. C, D, B. Görürsünüz? Katetlərə baxın. Bucaqlara baxın 45-45. Burada bu 45 dərəcənin qarşısı 8 isə bu 45-in də qabağı 8-dir. Eyni ilə burada da C, D, A. Eyni şeydir. Bu da 45-45. Yəni bunlar ikisi də konqruent düzbucaqlı üçbucaqlardır. Yəni bərabər yanlı düzbucaqlı üçbucaqlardır. Eyni ilə bu 45-in qabağı da 8 olacaq. Çünki bunun qabağı 8-dir. Katetlər 8-8 olanda hipotenuz onun kökü misli olurdu. Bərabər yanlı düzbucaqlı üçbucaqlar. Yəni katetlər A olanda bura 45-45 idi. Hipotenuz onun kökü misli idi Pifaqora görə. Onda bu 8 kökü isə burada 8 köküdür. Həqiqətən də baxın, katetlər 8 kökü olub ki, hipotenuzda katetin kökü kimisli olub. 8 kökün də köküyə vuranda nə verir? 16. Hipotenuz A-dan B-yə 16. Bir katetin uzunluğu tapın. Katet baxın, AC ilə CB katetlər idi. 8 kökü. Bu toplama üsulu tərəf-tərəfə toplayıram 4x, bunları da toplayıram 4y. Bunları da toplayanda 16. Hər tərəfi 4-ə bölək. Deməli, x plus y bərabər neçə oldu? 4. Sən saldın 29. Kvadratları cəmi sıfıra bərabərsə, deməli bu ədədləri, bu ifadələri sıfıra bərabər eləməlidir. Çünki sıfırın kvadratı isə sıfırın kvadratı sıfır verə bilər. Bəzən bunu kiçik bərabər sıfır da verirlər. Elə eyni qaydadır. Bunu sıfıra bərabər edirəm. 2x çıxılsın y bərabər sıfıra. Buradan da 2x bərabər y. Bunu da sıfıra bərabər edirəm. Y çıxı 6 bərabər 0. Y tapdım 6. Y 6 isə gətir burada yazıram 2x bərabərdir 6. Y-in yerinə yazdım. X də bərabərdir 3. X-i 3 tapdım. Y 6. X-i hansını soruşur? 3 6-ya vuran neçə eləyir? 18.
30-cu sual. Burada diqqətli olun. Bu kök 5 11-dən kiçikdir. Çünki 11 yəni kök altda 121-dir. Həqiqətən də bu kiçikdir, bu böyükdür. Kiçik ədəddən böyük ədədə çıxanda nə olur? Mənfi olur. Deməli, sürət mənfidir. 121-i buradan silirəm. Yəni, kəsirin sürəti, baxın bu ifadə, kök 5 çıxılsın 11, mənfidir. Onda məxrəc də, yəni 3x çıx 5, bu da mənfi olmalıdır ki, mənfini mənfiyə böləndə kəsir sıfırdan böyük bərabər ya da böyükdür olsun, fərqi yoxdur. Bu irrasional ədəddir, bu atılır. Sıfıra böləndə bu atılacaq. Bu getdi. Bizə bu lazım idi məxrəci araşdırınca, yəni dəyişənli ifadəni araşdırmaq üçün. Ondan sonra atılır. Çünki sıfırı bu ifadəyə böləndə gedir. Sıfır olur. Deməli, bu oldu. 3x çıxılsın 5. Burada diqqətli olun. Burada məxrəci böyük bərabər, üzr istəyirəm, kiçik bərabər götürməyəcəyik. Yəni, 3x çıxılsın, çıx 5, kiçik bərabər 0 götürməyin. Çünki burada çalışacaqsınız. X kiçik bərabərdir 3-də 5. Gətirib x-in yerinə 3-də 5 qoyanda, 3-ü 3-də 5-ə vuranda, 3-lər gedir 5 çıx 5, məxrəc 0-a düşür. Biz demişik, 0-a bölmənin mənası yoxdur. Bərabərsiz həll etmək ifadənin, yəni mənalı qiymətlərini tapmaq deməkdir. Yəni, bərabərsizin mənalı qiymətlərini tapmaq elə ifadənin mənasını tapmaq deməkdir. Yəni, bərabərsizin həlli deməkdir. Ona görə diqqətli olun. Burada kiçik bərabər yox, yəni nöqtənin özünü almır. Nöqtə yəni 3,5-dir. 3,5-i almır. Kiçikdir olur. Buradan yazıram. Kiçikdir 0. Buradan da 3x kiçikdir 5. X də kiçikdir 5 bölünsün 3. 3-də 5. Bebəndi. Bunun hər tərəfini mən bölürəm aya. 0 bölməyə ehtiyac yoxdur, elə 0 olacaq. Buradan A-nın biri getdi, qaldı A. Bunu yerini dəyişirəm, toplanır, qabağa gətirəm. 2 bölü A. Bu alar gedəndən sonra mənfi 3 sağa keçir. 3 olur. Hər tərəfi kvadrata yüksəldirəm. Olur birincinin kvadratı plus 2 vur birinci ilə ikinci, yəni 2 vur A vurulsun 2 böl A. Üstə gəl ikincinin kvadratı 4 böl A kvadrat. Bu da 9. Buradan alar gedir. A kvadrat birincini bunu yazıram, bir də bunu yazıram ardınca. 4 böl A kvadrat. Bu alar gedən sonra 2 vur 2 4 olur. Bu 4-ü sağa keçəndə 9-dan çıxıram. 5 olur. Elə baxın, A kvadrat üstə gəl, 4 böl A kvadratı soruşurdu. Cavabı tapdım 5. Ardıcıllığın düsturunu verir. Deyir, ilk 4 ədədin cəmi. İlk 4 ədədin cəmi, yəni x1 plus x2 plus x3 plus x4. Baxın, bu cəmi soruşur bizdən. Deməli, x1-i tapmaq üçün yenə burada 1 verirəm. 1 verəndə deməli, 3 vurulsun 1, çıxılsın 3, bölünsün, mənfi 1-in üstü 1. 3-ü 1-ə vurdum, 3-dən 3-ü çıxdı, nə oldu? Bu 0-a getdi də. Onsa 0-ı nəyə bölsəm 0 oldu. Deməli, x1-i tapdım 0. Birinci əddi. x2-ni tapmaq üçün yenə 2 verirəm. Buradan yazaq da 3 vur 2. Belə buradan yazaq. 3 vur 2 çıxılsın 3. Bu da mənfi 1-in kvadratı. Mənfi 1-in kvadratı müsbət 1 edir. Yəni 3 dərəcədə mənfi itir. 3 2-yə vurdum 6, 6-dan 3 çıxdım 3. Bu da elədi 3. Deməli, bunu da tapdım 3. x3-ü tapaq, yenə 3 verək. 3 vurulsun 3, çıxılsın 3. Bu da mənfi 1-in kubu. 3 3-ə 9, 9-dan çıxdım 6. Mənfi 1-in kubu mənfi 1 eləyir. Tək dərəcədə mənfi qalır. Bu da mənfi 6. X4-ü tapaq. Yenə 4 veririk. 3 vur 4 çıxılsın 3. Bu da mənfi 1 üstü 4. Məxrəc müsbət olur. Çünki dərəcə cütdür, mənfi itir. 3 4 12, 12-dən çıxdım 9. Bu da elədi 9. Deməli, bu neçə idi? Mənfi 6 idi. Bu da 9 idi. Ehtiyac yoxdur sıfıra. Bu 3 çıxılsın 6 üstə 9. Birinci 3 ilə 9 toplayıram. 12, 12-dən də 6-nı çıxıram. Olur neçə? 6. Cavab oldu 6. 32 idi bu, 33. Dördbucağının daxilinə radiusu 5 olan, R bərabərdir 5 olan çevrə çəkilmişdir. Dördbucağın sahəsi verilir 50. Perimetri soruşur. Bu hazır düsturdur. S bərabərdir. Perimetri vurulsun, radius bölünsün 2. Bu dördbucaqlı hazır düsturdur. Deməli, buradan S-i neçə verirdir? 50. Yazıram 50 bərabərdir 2. Perimetr 5, radiusu 5 verir. 5P. Bunda çarpaz vuram. 5P bərabərdir 100-ə.
P də bərabərdir 100-ü 5-ə böldüm 20. Yəni bu 4 bucaqlıdır. Bunun daxilinə çevrə çəkiləndə tərəflərə toxunur. Bura mərkəzdir. Bu ixtiyari 4 bucaq. Buradan bura radiusdur 90-dır. Bu da radiusdur. Elə bu da radiusdur. Bu da radiusdur. Bu düstur 4 dənə üçbucağın sahələr cəmindən yaranan, yəni 4 bucağın sahəsi olur. S bərabərdir PR olur. PR vurulsun, P vurulsun R bölünsün 2. Mən bu düsturu bax buradan belə isbat da eləyə bilərəm sizin. Bu ixtiyari 4 bucaqlıdır. Bunun daxilinə çevrə çəkiləndə çevrə onun tərəflərinə toxunur. Buradan bura radiusdur, perpendikulyar kəsir. Bu da radiusdur, perpendikulyar kəsir. Bu da radiusdur, perpendikulyar. Bu da radiusdur, perpendikulyar. Bunlar hamısı erlərdir. Buradan mən nə edirəm? Baxın. Bax bu hissəni buradan birləşdirib bir dənə üçbucaq, tutaq bu 4 bucaqlı A, B, C, D olsun. İxtiyari 4 bucaqlıdır. Tərəflər də müxtəlifdir. A, B, C, D-dir. Bax bu üçbucaq olur. Burada mərkəzdir də O nöqtəsi deyək. Bax bu O nöqtəsidir. Bu üçbucağı görürsünüz, 2-də 1 H-dan bunun sahəsini tapıram. Yazıram S, A, O, B. A, O, B. Bərabərdir. Hündürlük vur oturacaq. Hündürlük burada radiusdur. Radius rolunda çıxış edir. Yəni 2-də 1 H düsturu. A-nı vurdum yerə, böldüm 2-yə. Sonra bu üçbucaq üçün yazıram. Bunu da buradan birləşdirək. Baxın buradan. Yenə də üçbucaq oldu. Görürsünüz. A, O, D. Üçbucaqdır. Hündürlük buradan radiusdur. Bu da oturacaq D-dir. Yazıram S, A, O, D. A, O, D. Bərabərdir. Tərəf nə idi burada? Oturacaqda, yəni D. D-ni yerə vururam. Bölü 2. 4 dənə üçbucaq yaranır da burada. Sonra bunu da buradan birləşdirirəm. Sonra yazıram D. Buradan gəldim. Bax O. Sonra buradan qayıtdım C. D, O, C. O da bərabərdir. Bu radius hündürlüyüdür. Oturacaq da C-dir. Olur C, R bölü 2. Biri də buradadır. Baxın. Bu üçbucaq. Bax buradan bura gəldi. Bax bura. Bu da həmin o radius idi də. R idi. 90 kəsmişdi. Bu da R B-yə vurulacaq. Oturacaq B idi. Bunda yazıram B, O, C. B, O, C. B vur R bölü 2. 4 dənə üçbucağın sahələri cəmi verir 4 bucaqlının sahəsi. Bax belə. Bunda yazıram S. Yəni bunların 4-ünü toplayanda S, A, B, C, D 4 bucaqlı sahəsini verir. Mən elə birbaşa yazıram. S, A, B, C, D bərabərdir. Bunların nəticələrini toplayıram. Yəni A bölü R bölünsün 2, üstə gəl D R bölünsün 2, üstə gəl C R bölünsün 2, üstə gəl B R bölünsün 2. Bu R'dir. Mən bu düsturun isbatını çıxardıram. Yəni bayaqki düstur vardı. 4 bucaqlı sahəsi bərabərdir. Perimetri vurulsun, daxilə çəkilmiş çevrənin radiusu bölü 2. Bunu isbat edirəm. Buradan da yazıram. Bu R'lər hamısında R var da. R-i mörtəzə xaricində çıxardıram. Yazıram A plus D plus C plus B bölü 2. Bu 4 bucaqlının tərəflərinə birinə A dedim. Birinə B dedim. Birinə C, birinə D. Bunun perimetri nədir? 4 tərəfin cəmi. A plus B plus C plus D. Bax belə. Buradan da R vurulsun. A üstə D üstə C üstə B. Bu perimetrdir də. 4 bucaqlının perimetri. Vurdum P-yə, böldüm 2-yə. Baxın. P vur R bölü 2. Yəni isbat olundu. İsbat olundu. Düsturu isbat elədim ki, biləsiniz. Ona görə bunu yadda saxlayın. 4 bucaqlının daxilinə çevrə çəkilibsə, perimetri verilibsə, sahə bu düsturla tapılır. İndi burada sahəni vermişdi, radiusu vermişdi, perimetri soruşurdu. Biz də buradan perimetri tapdıq. Neçə oldu bayaq? Burada hesablamışdım. 20. 20 ilə 100 böl 5 bəli 20. Funksiyanın sıfırları deyəndə y-ə 0 verirsən, bura 0 verirsən, onda bu tənliyi əldə elə. X kvadrat çıx 36 sıfıra bərabərdir. Buradan da x kvadrat bərabərdir 36-ya. Bu tənliyin kökləri biri 6-dır, biri mənfi 6-dır. Bir sıfırların hasilini tap. Mənfi 6-nı 6-ya vuracam. Mənfi 36. Bir bəndi.
35. Bu da asandır. Bu x-in qiymətidir, bu da y-in. Bura y-in qiymətini yazaq, 6. Bura a qalsın yerində, a-nı axtarım. X-in yerinə neçə verib? 2. 2 ilə 2 toplayanda 4. Bunu da çarpaz vuranda a neçə olur? 24. Kompleks ədəd soruşur. Kompleks ədəd burada 2 dənədir. Bu Z1-dir. Yəni kompleks ədəd Z bərabərdir A plus B-yi şəklindədir. Toplama da ola bilər, çıxma da fərqi yoxdur. A həqiqi hissənin əmsalıdır, B də xəyali hissənin əmsalı. Bunun modulunu tapanda kök altında həqiqi hissənin kvadratı əmsalı plus xəyali hissənin kvadratının əmsalı olur. İndi burada da bu Z bərabərdir. Sürətdə bir Z1 verir, bir də Z2. Bunlar ayrı-ayrı kompleks ədədlərdir. Həmin o Z1-in həqiqi hissəsi 12-dir, xəyali hissəsi 5-dir. Əmsallardan danışıram. Yəni xəyali hissənin əmsalından xəyali hissənin əmsalı. Burada da 3 plus 4 idi. İndi mən tək-tək bunların modullarını tapıram. Sonra modulların qiymətini böləcəm bir-birinə. Kök altında 12-nin kvadratı plus 5-in kvadratı. Burada da 3-ün kvadratı plus 4-ün kvadratı kök altında. 169 edir, 13 çıxır. Bu da neçə elədir? 25. 5 çıxır. 13 bölü 5, o da 2,6. Bizdən də bu Z, görürsünüz, Z kompleks ədədin modulu. Elə bu Z kompleks ədədin modulunu tapmaq üçün Z1-in modulunu Z2-nin moduluna böləndə qiymət nədirsə, elə modul Z-in cavabı olur. Mən də bir-bir sürətdə və məxrəcdə ikisinin də modullarını tapdım, bir-birinə böldüm, bunu tapdım. Yəni modul Z-i. Yəni bu kompleks ədədin modulunu tapdım. 2,6, 36, 37. Əkob abi 210, Əbob abi 15. Onlar sağ çıx bir fərqinin ən kiçik müsbət qiymətini tapın. AB naturaldır. Əvvəlcə belə bir düstur var. Əkob AB bölünsün Əbob AB bərabərdir C. C ortaq olmayan vurğuların hasılı idi. Buradan da Əbob A ilə B-nin Əbobun verib 15. Biz A-nı 15x qəbul edirik. B-ni 15y əvəz edirik. Yəni qəbul etmək o deməkdir ki, həqiqətən də bu 15x olub. Yəni A 15x olub, B 15y olub. Əbobda ortaq qruplar seçilir. Bu iki dənə ədədin ortaq qrupu görsən əbobu 15 olub. Bu x ilə y ortaq olmayanlardır. O da burada qeyd elədim, C-yə bərabərdir. İndi bu əkobun qiymətini verib, bura yuxarı yazıram 210, əbobun da qiymətini 15 verib. 210-u 15-ə böləndə C neçə çıxır? 14. Deməli 14. C 14 isə x, y-in hasılı 14. Bunda burada da A ilə B naturaldır. Deməli A ilə B, baxın A ilə B natural olmasın, x, y-də natural ədəd olmalı ki, bu 15-ə vuranda natural olsun. Bu 1 vur 14 ola bilər. Sonra yerlərini dəyişə bilərəm. 14 vur 1 ola bilər. Sonra 2 vur 7, bir də 7 vur 2. Çünki burada açıq bir fərqinin ən kiçik qiyməti, ən kiçik müsbət qiyməti, ola bilər ən böyük müsbət qiyməti, mənfi qiyməti, bunlar da soruşa bilər. Ona görə burada x, y müxtəlif qiymət aldığı üçün AB də müxtəlif qiymət alacaq. Birinci yoxlayaq. A bərabərdir. 15 vur, bunu yoxlayıram. 15x. X-ə burada 1 seçmişəm. 15-i 1-ə vurdum 15. B bərabərdir. 15 vur. B burada 15 y-dir. Y-ə 14 seçdim. 14. Bu olur 210. Bu birincisi. Sonra ikincisini seçək. Yenə A bərabərdir 15 vur. 14 verirəm x-in yerinə. Bu olur 210. B bərabərdir 15 vur 1 verirəm. Bu da 15. Bu ikincisi. Üçüncüsünü də buradan yazaq. A bərabərdir 15 vur 2 verirəm 30. B bərabərdir 15 vur 7 verirəm. 105. 105 oldu. Dördüncüsünü də yazaq. A bərabərdir 15. Burada x-in yerinə 7 vermişəm. 105. B də bərabərdir 2 vermişəm də. 15 vur 2, 30. Açıq bir fərqinin ən kiçik müsbət qiymətidir. Bax, burada A 15-dir, B 210-dur. 15-dən 210 çıxanda mənfi olur. Bu getdi. Sonra burada da A 30-dur, B 105-dir. Çıxanda mənfi olur. Bu da getdi. Burada 210-dan 15 çıxanda bunu tapacaq. Bu 195 olacaq. 105-dən də 30 çıxanda 75 olacaq.
Çünki burada açıq B, görürsünüz, açıq B fərqidir. Deməli, ən böyük açıq B fərqinin ən kiçik müsbət qiymətini soruşdunuz, cavab 75. Ən böyük soruşsaydı 195 olardı. Cavab oldu 75. Bu 5 bucaqlıdır, düzgün 5 bucaqlıdır. Biz burada mərkəzdən bura, baxın, bunları birləşdiririk. Burada 5 dənə bərabər tərəfli üçbucaq yaranır. Hamısının sahəsi bərabərdir, yəni konqruentdir. Buradan A, O, D, Y 4 bucaqlı sahəsini 18 verir. Bax, A, gəldim O, A, O, D, Y. Bax, bura, bir də bura. Bu 4 bucaqlısının sahəsini verib 18 verib. Onda bu 2 dənə bərabər tərəfli üçbucaqsa, bunun sahəsi 9, bu da 9. Onda bunlar da 9, 9'dur. Yəni 5 dənə bərabər tərəfli üçbucaq yaranır. 5 vur 9, 45. Bizdən də ABCDY 5 bucaqlısı sahəsini soruşurdu. Cavab oldu 45. Funksiyanın təyin oblasti deyir. Təyin oblasti baxın bu cüt dərəcədir. Kök altı ifadə bayaq qeyd elədim. Böyük bərabər 0 götürülür. Sürətdədir. Ona görə sürət 0'ı da ala bilir. Məxrəc 0 alanmaz. Təyin oblasti deyəndə biz x-in mənalı qiymətlərini tapırıq. Məxrəcdə isə x 5 ala bilməz. 5 çıx 5 0'a düşər. 0'a bölmə mənasızdır. Mənasız o deməkdir ki, ifadənin mənası yoxdur. Mənalı qiymətlər isə ifadənin mənası var deməkdir. O da təyin oblasti sayılır. Yəni təyin oblasti ifadənin mənası var deməkdir. Yəni elə x-lər tapmalısan ki, o mənalı olsun. X çıx 5 fərqlidir. Bunu yadda saxlayın. X 5 ala bilməz. İndi bu kök altı ifadəni bayaq qeyd elədim. Cüt dərəcədən böyük bərabər 0 götürülür təyin oblasti. İndi bu kökün altı ifadəni yazıram 4 sinus x çıxılsın 5 vurulsun x kvadrat çıxılsın 10x üstəgəl 21 böyük bərabər 0. Bu atılacaq nəyə görə? Sinusun qiymətlər oblasti, yəni sinus x-in -1-lə 1 aralığındadır. 4'ü -1'ə verəndə, vuranda, yəni 4'ü -1'ə vurursan, çıxırsan 5'i. Nə olur? -9. Sonra 4'ü 1'ə vururam. Çıxıram 5'i. Bu nə olur? -1. Yəni bu sinus x-in bütün qiymətlərində bax bu vuruq mənfidir. Bu əmsala çevrilir. 0'ı da bu mənfi əmsala böləndə bu atılır. Amma mənfi olduğu üçün işarə dəyişir. Bu 4 sinus x çıx 5 sizi çaşdırmasın. Bu dəyişənli ifadə kimi bax belə deyil. Ha. Bu qiymətə çevrilir. Yəni x-in bütün qiymətlərində, yəni sinus x-in bütün qiymətlərində bu ifadə mənfidir. Ona görə bu x kvadrat çıxılsın 10x plus 21 işarəni dəyişirik. Kiçik bərabər 0. Bu köklərin viyyətlə kvadrat tənliyini hər cür tapa bilərəm. Mən viyyətlə tapıram. x1, x2 mənfi müsbət 10. x1 və x2 də 21'dir. Onda bu köklər biri 7'dir, biri 3'dür də. 7'ni də 3'ə vuranda neçə olur? 21. Vuruqları yazıram. X çıxılsın 3, x çıxılsın 7, kiçik bərabər 0 və sistem. Yəni bu bərabərsizin həllinə bunu da qoşmalıyam. Bunu ödəyən həllər çoxluğu çıxmalıdır. X fərqlidir 5. Birincisi kvadratik bərabərsizdir. İntervallarla yazıram. Bunlar ikisi də daxildir. 3, 7 idi bu. Kiçikdən böyüyə yazırlar. Üç, 7. Bu şəkildə yazırdıq. Növbələşmə müsbət, mənfi, müsbət. 5'i də bu aralığa yazıram. 5'ə bərabər deyil. Yəni 5'i almır, boş götürdüm. Bu 5. Bu intervallar üsulunun, yəni bu kvadratik bərabərsizin həlli kiçik bərabər olanda bu hissə götürüldü, mənfi hissə götürülürdü. Amma bu 5'dən, bunu başqa rənglə qeyd edeyim. 5'i almır, 5'in sol tərəfin mənfi sonsuzluğa kimi, bir də sağ tərəfin müsbət sonsuzluğa kimi alır. Deməli, burada ortaq cavab. Bax, bu 3'ü aldı, parça idi. 3, 5'ə qədər 5'i almır, birləşsin, yenə 5'i almır, 7'yə qədər 7'ni alır, 7 daxildir. Deməli, bunun həllər çoxluğu budur. Yəni, söhbət x-dən gedir. X daxildir bura. Burada diqqətli olun. Çoxsu burada 5'i, məsələn, burada qeyd eləməyəcəkdi. Cavabı belə götürəcəkdi. 3 ilə 7 aralığı. 5'i burada qiymət olar, tam qiymət sayacaqdı. Sual səhv olacaqdı. Cavab səhv olacaqdı. 3 ilə 5'in arasında 3 daxildir, 4 daxildir, 5 yoxdur. Sonra 5 ilə 7'nin arasında 6 daxildir, 7 daxildir. 4 dənə tam qiymət var. Amma bəziləri çaşır. Bu
5-i də götürür. Bura 5 dənə qiymət hesablayanda cəmi də səhv olur. Tam ədədlərin cəmini soruşur. 3, 4 plus 6 plus 7. 3 ilə 4, 7. Bunları da toplayanda neçə olur? 13. 13 ilə də 7-ni toplayanda 20. Cavab 20. 39 idi bu. 40-cı sual. Bu üstü tənli ilə yazılır. A üstü x bərabərdir B. Tənlinin kökü x-dir. Tapmaq üçün loqaritma A əsasından B. Bu üstü tənlidir. Bunun qaydası 10-cu sinifdə var. Yəni 10-cu sinif dərsliyidir. Qaydanı bilən başa düşəcək. İndi yazıram 2 üstü n bərabərdir 81-ə. İndi burada n-i tapıram. N bərabərdir loqaritma 2 əsasından 81. Buradan da 2 üstü n bərabərdir 3-ə. Buradan da n bərabərdir loqaritma 2 əsasından 3. M böl n-i soruşur. M böl m. N-in yerinə bunu yazıram. Loqaritma 2 əsasından 81 yazıram 3 üstü 4. Loqaritma 2 əsasından 3 olduğu kimi qalır. Çünki ikisi də sadədir. Biz mürəkkəb həmişə yazırıq. Sadə zaten standart şəklində verilir. Buradan bu 4 loqaritmanın qarşısına vuruq kimi keçir. Olur loqaritma 2 əsasından 3. Bu da loqaritma 2 əsasından 3. Bunlar ixtisar gedir. Qaldı 4. Deməli cavab Y bəndi. Burada AT, TB toxunanlardır. Bu toxunanlar arasındakı bucaq ATB verib 50 dərəcə. Bizdən ACB-ni soruşur. Bu ACB-yə bir X qoyaq, alfa qoyaq. Daxili bucaqdır. Daxili bucaq, baxın, ACB, təpəsi çevirə üzərində olan bucaqdır. Daxili bucağın söykəndiyi qövs A nöqtəsindən, baxın, B nöqtəsinə qədərdir. Biz də demişik, daxili bucaq söykəndiyi qövsün yarısıdır. Onda bu AB böyük qövs 2 alfadır. Yəni 2 alfa. Bu çevrənin böyük qövsüdür, major qövs deyirlər. Bu kiçik qövsdür, A'dan B-yə. Biz də demişik, çevrə 360 dərəcəli qövsdür. Onda bu böyük qövs 2 alfadırsa, 360-dan, buraya yazıram, 360 çıx 2 alfa. Həmin o 360 çıx 2 alfa buradır. Ya da bunu sarı rənglə qeyd edək. Baxın, buradan bura. Bu kiçik qövsdür. 360 çıx 2 alfadır. Qayda vardı. Toxunanlar arasındakı bucağı tapmaq üçün böyük qövsdən kiçik qövsü çıxıb 2-yə bölürdüm. İndi buradan yazıram. Toxunanlar arasındakı bucaq 50 dərəcə bərabərdir. Böyük qövs buradır. 2 alfa çıx kiçik qövs. 360 çıx 2 alfa. Bu mörtəzidə yazaq. Yəni çaşmayasınız. Böl 2. Bu mənfi buna dəyəndə bu da mənfi olur. Bu da müsbət olur da. Bunun da birbaşa elə buradan yazaq. Çıx. Toxunanlar arasındakı bucaq 50 dərəcə bərabərdir. 2 alfa çıxılsın 360. O da dəydi mənfiyə müsbət 2 alfa. Toplayanda çarpaz vuraq. Deməli sürət oldu 4 alfa çıx 360. Bu da oldu 100. 4 alfa bərabərdir. Bunu da toplayanda 460. Buradan da alfa bərabərdir 115. Bizdən A, C, B-ni soruşurdu. Alfa demişdim. Elə cavabı da tapdım. 115. 115 olacaq. 115. Bu hesablamadı. Bunu özünüz yazarsınız. 43. Kör bucaqlı üç bucaqdır. Bunun qaydasını əvvəlcə deyim. A, B, belə yerlərini dəyişim. BC yazdım. BC, bu da A. Kör bucaqdır. Alfa deyim. Alfa 90-dan böyükdür. Bunun üçün qayda var. Alfa 90-dan böyük, yəni kör bucaqlı üç bucaqda kör bucağın qarşı tərəfi deməli belə olurdu. Kök altında B kvadrat plus C kvadrat hazır düsturdur. Bunu praktiklə yazmaq olur. Yəni izahla. Düstursuz da yazmaq olur. Bu da B plus C olurdu. Bir kör bucaqlı üç bucaqda C bucağı kördür. Bura C'dir. Yəni 90-dan böyükdür. A bura olsun. Burada B. AC-ni verib 5. Buranı da verib 7. AB-nin ala biləcəyi, yəni AB buradır.
Burada bir x koyuram. Yəni bu a-nın yerinə x koydum. Bunda x 2 qat bərabərçilik olur da. Kök altında 5'in kvadratı plus 7'nin kvadratı böyüdür. Yəni bu x bu kökdən böyüdür. Kiçikdir 5 ilə 7'nin cəmindən. Bu kök altında 25, bu 25 ise bu da 49'dur. 60 toplayanda 74 olur. 74, bu da x, bu da 12. 74 81'den 64'ten böyüdür. Yəni kök 64'ten böyük olduğu üçün 8 tam neçədir? 8 tam neçə? Bu da x, bu da 12. Ala biləcək tam qiymətlərin cəmi 8 tam neçə ilə 12 arasında tam qiymətlər 9'dur, 10'dur, 11'dir. Bunlar da toplayanda neçə edir? 30. Ədədi silsilədir bu. Bunu mən qısa yolla yazıram. Bu A5'dir. Bu A12'dir. Bu da A19'dur. Baxın 5'dən sonra 7 bayt gələndə 12 olur. 7 baytda gələndə 19. Deməli bu orta həddir. Ədədi silsilənin xassəsi belə idi. Orta hədd bərabərdir kənar ədlərin cəminin yarısı. A5 plus A19 böl 2. Bunu da çarpaz vuraq. 2A12 bərabərdir. A5 plus A19 2A12 bərabərdir. A5 plus A19'un qiymətini 100 verir. Gətirib 100 yazırıq. Buradan da A12 bərabərdir. 100'ü də 2'yə böləndə olur 50. Cavab oldu 50. Başqa üsulla da yazmaq olur bunu. Yəni belə də yaza bilərsiniz. Baxın, A5'i yazıram A1 plus 4'dir. A19 yazıram A1 plus 18'dir. Bərabərdir 100. A1'ləri toplayıram 2A1. 4D ilə də bu 18'də toplayıram 22'dir. Bərabərdir 100. Hər tərəfi 2'yə bölürəm. Baxın 2'yə böldüm. A1 üstə gəl 11'dir. Bərabərdir 50. A1 üstə gəl 11'dir. Nəyin açılışıdır? A12'nin açılışıdır. Çıxdı 50. Bizdən də A12'ni soruşur. Yəni iki üsulla yazdım. 44. Üçüncü sual gəlir 45. Bir təpədən çıxan diagonalları düzgün çoxbucaqlığını 16 üçbucağa bölür. Bir təpədən n-3 sayda diagonal çıxırdı. Bu da onu n-2 sayda üçbucağa ayırırdı. Bir dənə düzgün altıbucaqlığını nümunə olaraq göstərim sizə. Bir təpədən, baxın, bir diagonal, 2 diagonal, 3 diagonal çıxır. Deməli, düzgün altıbucaqlıda bir təpədən 3 diagonal çıxır. Bu da bunu 4 dənə üçbucağa ayırır. Baxın, 1 üçbucaq, 2 üçbucaq, 3, bu da 4. Deməli, bundan bir dənə çox. Yəni, diagonal, məsəl üçün 3 dənədirsə, üçbucağın sayı 4 dənədir. Burada da deyir ki, bir təpədən çıxan diagonalları düzgün çoxbucaqlığını 16 üçbucağa ayırır. Yəni, bu n-2 sayda üçbucağa ayırırdı. Bunu da 16 verib, buradan da tapdım 18. Deməli, bu 18, bunu nümunə kimi çəkdim, göstərmək üçün bu düzgün altıbucaqlını nümunə kimi çəkdim. Burada düzgün 18 bucaqlı olur. Bunun da bir xarici bucağı. Xarici bucağın düsturu da 360 bölünsün n idi. Bunda 360'ı bölürəm 18'ə 2, 20. Cavab oldu 20 dərəcə. Yəni bu 18 bucaqlıdır. Bu hissə nöqtələr qoyuram ki, yəni davamı var. Xarici bucaq buradadır. Xarici bucağı baxın, bu 20 dərəcədir. Daxilində soruşsaydı, xarici ilə daxili qonşuda 180 olur. Bunda daxilidə 160 olardı. Daxil içində düstur var. 180 vurulsun n-2 bölünsün n. Burada n-in yerinə 18, 18 qoyası 160 çıxacaq. Amma mən xaricini tapıram, 180-dan çıxıram xaricidə, 180-dan xaricini çıxıram, daxilini tapıram. İndi burada daxilini soruşsaydı 160 dərəcə olardı. Xaricini soruşduysa 20 dərəcədir. Bu da xarici bucağın düsturudur, 360 bölün. Alfabetdə uyğun tərəfləri paralel olan bucaqlardır. Biz demişik bunların ya bir-birinə bərabərdir, ya da onların cəmi 180. Burada verib eyni növ bucaqlar olanda bir-birinə bərabər olur. Alfa 113-dürsə, onda beta da bu 113 olacaq. 113. Müxtəlif növ olanda cəmi 180-də tamamlanırdı. Onda bu 93-dürsə, bu da 87 olmalıdır. Toplayanda 180 versin. Y-də tapdım 87. 7-ni gətirək bu üstə qoyaq, olsun 120, bu da 80, 200. X-dən Y-in cəmini soruşurdu, 200. Bizdən nəyi soruşur? Bunu soruşur. Bu ifadəni kvadrata yüksəldirəm hər iki tərəfdən. Yox, belə yox. Buranı kvadrata yüksəldirəm. Bunu da. Bunun
kvadratı nə olur? Kökün altı özü çıxır. 8 çıx x. Üstə gəl. Bunun kvadratı nə olur? Yenə kökün altı özü çıxır. Üstə gəl. Sonra 2 vur bu kök, vur bu kök. Eyni dərəcəli köklərdir. Bir kökün altında yaza bilərəm. 2 vurulsun. 8 minus x. Bu da 5 plus x. Bərabərdir. Bu da nədir? 5'dir. 5'in də kvadratı 25. Buradan bu x'lər əks ifadələr islah olundu. 8'dən 5'i topladım. 16. Üstə gəl 2 kök altında 8 minus x. Bu da 5 plus x. Bərabərdir 25. Buradan da 2 kök altında 8 minus x. 5 plus x. Bərabərdir 25'dən 16 çıxdım. Neçə qaldı? 16 idi bu. 8'dən 5'i toplayanda yox 13 idi bu. Bu 13 idi. 13. 8'dən 5'i toplayanda 13. 25'dən 13'e çıxdım. 12 böldüm 2'yə. Kök altında 8 çıx x. Olsun 5 plus x. 12'də böləndə 2 neçə idi? 6 idi də düzdür? 6. Elə bizdən bax bu ifadəni soruşur. Tapdım 6. 8. Maraqlı sualdır bu da. Deməli belə yazırıq bunu. Sol tərəf hələ ki olduğu kimi yazıram. 5 bölünsün kök altında x. 26'nı yazıram 25 plus 1. Sonra yazıram x. Bu 25'i sola keçirdirəm. Mənfi olur. Bu 1 qalır yerində. Bu mənfi 5 böl kök x'i sağa keçirəndə toplama olur. Bunu vurğulara ayıranda kök x çıxılsın 5. Kök x plus 5 qoşmadır. Buranda bunu verir. Bu da orta məxrəc kök x'dir. Bunun altına 1 yazaq. Sürət nə olur? Kök x plus 5. Bunun biri buradan gelir. Deməli qaldı kök x çıxılsın 5. Burada da 1 qaldı da sürətdə. Bu da kök x. Bunda çarpaz vururam. Kök x vurulsun kök altında x çıxılsın 5 bərabərdir 1'ə. Kök x-i kök x-ə vuranda x olur. Kök x-i mənfi 5'ə vuranda mənfi 5 kök x bərabərdir 1'ə. Elə bizdən baxın bunu soruşurdu. Mən də bunu tapdım 1. Cavab oldu C bəndi. Paraleloqram verib. Bu suallar dəfələrlə təkrarlanır. Tutaq bu A-dır, bu B-dir, C-dir, D-dir. AM tənböləni B, C üzərində. Tutaq ki, buradan tənbölən çəkirəm. Bu AM tənbölənidir. Bu alfadırsa, bu da alfadır. Baxın, bu BC ilə AD paraleldir. AM burada kəsəndir. Daxili çarpaza görə bura alfa olanda, bu da alfa olmalı. Çünki daxili çarpazı buralar bərabərdir. Bunda baxın A, B, B idi. M bərabər yanlış çıxdı. Çünki bu alfa, bu alfa. İki bucaq bərabərdir. Yəni oturacaq bir iki bucaqla bərabərdir. Onda bu hissəyə bərabər olacaq. Burada da deyir ki, BC tərəfinin uzunluqları 3 və 5'ə ayırır. Bura 3 götürək, bura 5 götürək. Onda bu 3-dürsə bərabər yanlış çıxdı. Burada 3'dür. Paraleloqramın eni 3-dürsə burada 3'dür. Uzunu 8-sə burada 8. Perimetrini tapaq. 3-lə n-lə uzunu toplayıb 2'yə vuracaqdım da. N neçədir? 3'dür. Uzun neçədir? 8. 3 plus 8. 3 plus 8. 11, burada 2, 22. Burada böyük kiçik qiymətini soruşur. Onda yerini dəyişirəm. Bu kiçik olacaq. Bu birinci hal idi. İkinci hal isə bunların yerini dəyişirəm. Çünki tənbölən 3, 5'ə ayırır. Birinci halda 3 götürdüm bura. Bura 5 götürdüm. İndi yerini dəyişirəm. 5 ilə 3 götürürəm. Burada da böyük qiymət çıxacaq. Deməli, bura 5, bura 3. Onda bu 5'dirsə, burada 5'dir. Bərabər yanlış cavab olduğu üçün. Onda burada 5'dir. Paraleloqramın eni ilə bu yeni bərabərdir. Bu 8. Burada yazıram perimetr bərabərdir. M5'dir. Uzun da 8'dir. 2 vurulsun 5 ilə 8'in cəmi. 13, bu da 2, 26. Nə soruşur? Perimetrin ən böyük qiyməti 26. Ən kiçini soruşsaydı 22. Buna ehtiyac yoxdur. Deməli, cavab oldu 26. 50-ci sual. ABCD daxilinə çəkilmiş çevrənin mərkəzidir. BC-ni veribdir. BC 15'dir. AC-ni verib 18. AB-ni də 22 veribdir. OC bölünsün, OD-ni soruşur. Baxın,
üçbucağın daxilinə çevrə çəkilib. Biz demişdik ki, üçbucağın daxilinə çevrə çəkilərsə, həmin çevrənin mərkəzi tənbölənlərin kəsişmə nöqtəsidir. Digər tərəfdən də bu C nöqtəsi, baxın, çevrənin xaricindən çevrəyə çəkilən C, baxın A, bir də CB toxunanıdır. Bu toxunanlar arasında keçən düz xətt çevrənin mərkəzindən keçərsə tənbölən idi. Deməli, bu iki qaydanın ikisini də dedim. Bu tənbölən isə üçbucaqda tənbölən qaydasından istifadə edəcəm. Bura 1x qoyuram. Bura neçə verib? 22. AB 22 isə onda bura olur 22 çıx x. Üçbucaqda baxın, bu tənbölən deyil. Alfa alfada, yəni alfa alfa. AB, burada M, N. Qayda belə idi. Bunun buna nisbəti AB, yəni bunun buna nisbəti M-in N-ə nisbəti. Bəzən də A-nın M-ə nisbəti bərabərdir B-nin N-ə nisbəti. Onsuz da eyni şeydir. İndi burada mən 18-in 15-ə nisbətini yazıram. Çünki baxın, CD tənbölən oldu. Üçbucağın tənböləni oldu. 18-in 15-ə nisbəti bərabərdir 22 çıx x-in x-ə nisbət. 18 ilə onu aparanda 3-ə neçə olur? 6, bu da 5. 22 çıx x, bu da x. Çarpaz vuraq bunu. Bunu buna vuranda 6x bərabərdir 110 çıx 5x. Burada topladım. 11x bərabərdir 110. X də bərabərdir 10. 110'u 11'ə böləndə 10. Deməli, bunu silək buradan. X-ə 10 demişdim. Bura 10 ise bu da 22'dən 10 çıxacaq. Bu da 12 olacaq. Deməli, AD-nin uzunluğu 12'dir. DB-nin uzunluğu 10'dur. Baxın, bu C təpəsindən çəkilən tənböləndir. Bu da B təpəsindən çəkilən tənbölən. A təpəsindən çəkilən də çəkə bilərik. Fərqi yox. İndi bizə o lazım. A təpəsindən çəkilən lazımdır B-dən. Bura tənbölən çəkilən. Bu davam edir, söz yox. Bizə amma bu hissə lazımdır. Ona görə bunun burasını silirəm. Bu özü də üçbucaqdır. Baxın. C, D, B. Bu üçbucaqdır. Bu da üçbucağın tənbölənidir. Baxın, bu da alfa, alfa. Yəni ayrı-ayrı. İndi bura alfa, alfa-sa, bura beta, beta olar. Yəni bizə bucaq lazımdır, bizə tənbölən lazımdır. Yəni bu bucaqlar bərabərdir. Yenə üçbucaqda baxın, bu üçbucağı çıxardıram şöyle. Bax belə. Bu da elə bil belədir də. Bu tənböləndir. Bu tənböləndir. Həmin OB. Bu O, bu B, bura C, bu D. Bura 15'dir. Buranı da 10 tapdım. Deyir OC-nin OD-yə nisbəti. Baxın, bunun OC-nin OD-yə nisbəti. Bura nisbəti. Yazıram OC-nin OD-yə nisbəti. Elə bayaqki qaydadandır da. Baxın, həmin qaydadan. İstəyir 15'in OC deyir birinci. Burada biz belə yazırıq. 15'in 10'a nisbəti. 15'in 10'a nisbəti bərabərdir OC-nin OD-yə nisbəti. Fərqi yoxdur, bunu burada yazdım ya bundan sağda yazdım. Belə yazarlar. 15'in 10'a nisbətidir də. 15'in 10'a nisbəti bərabərdir OC-nin OD-yə nisbəti. 15 5'ə gedir 3 dəfə, 10 da 5'ə gedir 2 dəfə. Cavab nə qaldı? OD-nin OD-yə nisbəti 2-də 3. Cavab oldu 2-də 3. Yəni 2 dəfə tənbölən qaydasını tətbiq elədim. Hələlik bura qədər.